Bugün xəstəliklər artıb və cavanlaşır. Mübarizə yolu isə vaxtında aparılan müayinələrdir. Siroz ilkin mərhələdə heç bir klinik alamət vermədiyinə görə xəstələr adətən gecikmiş mərhələdə həkimə müraciət edirlər və bu da daha çox fəsadlara, ağırlaşmalara gətirib çıxarır və daha uzun müddətli müalicə tələb edir. Qaraciyər sirrozu ilə necə mübarizə aparmalı? Bioloji təbabət klinikasının həkimi Nuranə Quliyeva məlumat verəcək. Sağlamlığımızın keşiyində olar.